Rollarda Mahmut Pakniyat, Ketayun Riyahi, Mustafa Zamani, Cefer Dehkan, Abbas Emiri ve başkaları. Senaryo müellifi Ferecullah Selahşur. Kuruluşçu operatör Nasir Kavusi. Ressam Ferhat Elizade Ahi. Ses operatörü Ahmet Emiri. Bestekar Peyman Yezdani. Ses rejisörü Rıza Nermizade. İstehsal müdürü Muhammed Sadık Azin. Prodüser ve rejisör Ferecullah Selahşur. Hazreti Yusuf. Rahilenin adı da bu dünyadan tez göçeceğini haber verirdi. İlahi, onun ayrılığına dözmek için bana sabır ver. Atacan, Kenanlılar geldiler. Faydası nedir?
hardadır? Çadırın içinde. Tez olun, benimle gelin. Tez. Allah'ın peygamberine salam olsun. Salam bacı. Gez gel misin bacı? Gez gel misin? Rahile. Hay Allah, müsibetle peygamberliği çoktanki dostlardı. Böyle şeyler bizim için yeni değil. Biz bu müsibet zamanı da Allah'a fena haparırız. Sen diyesen Leyasan, Rahile'nin bacısı, sana başsağlığı veririm. Görürsen balam, geldiğin yer kervansaray gibidir. Bazıları gelir, başkaları gelir. Hoş geldin. Kademlerin mübarek olsun. Onun kademleri mübarek değil. Adını Benani koyar. Yeni bəxsiz övlad. O bacımın ölümünə səbəb oldu. O, yalnız o. Sus xanım, sus. Ölümlə həyat başqasının əlindədir. Uşağın günahı yoxdur. Benani yox. Benyamin. Sağ əl. O atasının sağ əli olacaq. Bibinin əzizi, sən kimsən? Yusifəm, Rahilənin oğlu. Deməli, sən də Rahilənin yadigarısan. Onda birinci sənə başsağlığı vermək lazımdır. Perverdigara. Perverdigara. Rahilenin ruhunu öz rahmetine gark elə. Rahilenin ruhunu öz rahmetine gark elə. Amin. Atam deyir, Allah hər kimi çox istəyirsə, yanına aparır. Bu düzdür. Bibinin əzizi, sən bilirsən ki, anan Allahın yanındadır. Bilirəm, Allah onu beşdə aparır. Amma mən onun ayrılığına dözə bilmirəm. Bu müsibətə görə sənə və atana Allahdan səbir diləyirəm. Allah sizə dözüm əta eləsin. Faiqə bibi, beşd buradan yaxşıdır. Hə, əzizim, çox yaxşıdır. Qardaşımın əzizi, sən bu az yaşında nə çox şey bilirsən. Allah səni hifz eləsin. Yaşının azlığına baxmayaraq çox şey başa düşürsən. Bu uşağın gözəl çöhrəsindən zəngin ruh. Dilinə gətirdiyi sözlərdən onun dahiliyinin nişanələri görünür. O öz həmyaşıdlarından çox ağıllıdır. Heyrət amizdir. Bəsdir bacı, bəsdir.
Yusuf da o bir kardeşleri kimidir. Onun onlardan hiçbir farkı yoktur. Yusuf'un sözleri de, çöhresi de benim ürəyimə yatır. Xahiş edirəm ki, onun büyümesini mənə tapşırasan. Azacıq da olsa anasızlığının qəmini onu unutturmaq istəyirəm. Mən bacıma söz vermişəm ki, övladları özünü anasız hiss eləməyəcək. Onları o biri övladlarımdan ayırmayacağım. Bəs sən bu qədər uşağına necə bacaracaqsan? Bu mümkün deyil. Onun bir anda olsa məndən ayrılmasına razı olmaram. Axır ki çatdıq. Ömrümün axırına kimi bu şəhərdə yaşayacağım. Yaqub peyğəmbərin kervanı gəlir. Gəldilər. Qədəmləri mübarək olsun. Yaqub peyğəmbərin kervanı gəldi. Yaqub peyğəmbərin kervanı gəldi. Xoş gəlmisiniz. Allahın peyğəmbərinin qədəmləri mübarək olsun. Xahiş edirik, bizi də öz dərdinizə şərik biləsiniz. Sizə üz verən müsibətdən xəbərimiz yox idi. Allah sizə səbir versin. Ölümdən həyat Allahın əlindədir. Biz onun əmrlərinə tabiyik. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Mübarek olsun. Hoş gelmişsiniz. Allah sizi hoş gelmişsiniz. Kedemleriniz mübarek olsun. Hoş gelmişsiniz. Gönlünüze şerik olurum. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Allah size sabır versin. Çok mutlu. Allah size sabır versin. Hoş gelmişsiniz. Gözünüz üstte yeriniz var. Hoş gelmişsiniz. Hoş gelmişsiniz. Gönlü güzel oğlu var. Ora bak. Kedemleriniz mübarek. Bacı, atamız İsaq peyğəmbərin qəbri hardadır? Əvvəllər oranı görmüsəm. Babamız Həzrət İbrahim və arvadının qəbri olan Mekuyla'da. Anamız Rəfiqənin qəbri də oradadır. Əvvəlcə onları ziyarət edib əhdimi təzələmək istəyirəm. Ləyə, hamıya xəbər elə, birlikdə ora gedəcəyik. Yahuda, Lavi. Bismə. Get sənə verdiyim əmanəti gətir. Biz atamız İsaqın məzarına gedirik.
Allah'ın selamı olsun İbrahim peygambere. Allah İshak'ın ve İbrahim'in ruhunu şad eləsin. Kənan əhli hidayət və imanına görə onlara borçludur. Ölüm yatağında olarkən sizi görməyi çox arzulayırdı. O sizi özündən sonraki peyğəmbər adlandırırdı. Vəsiyyət elədi ki, İbranilərin hidayətini öhdənizə götürəsiz. Onun ulu ruhundan kömək istəyirəm. Allah'dan bu risaletin çetinliklerinde mene yardımcı olmağını diliyorum. Bu köynek bizim babamız İbrahim'e məxsus idi. Miras olarak atamız İshak'a çatmıştı. İndi de siz onun varisisiz. Siz burada olmayanda, atamızın böyük övladı mən olduğum üçün bunu mən qoruyurdum. İndi isə bu əmanəti sizə təhvil verirəm. Atamın vəsiyyətinə görə bu köynək sizdən sonraki peyğəmbərə çatmalıdır. Bunu risalətin nişanəsi kimi də adlandırmaq olar. Mübarək olsun. Mübarək olsun. Mübarək olsun. Tebrik edirəm. Mən və Kənan əhli sizə bəyyət edirik. İshak peyğəmbərdən sonra sizin peyğəmbərliyinizi qəbul edib şəhadət veririk. Mübarək olsun. Tebrik edirik. Səncə bu köynək atamızdan sonra kimə çatacaq? Məlum məsələdir. Aramızda ən güclü olan şəxsə. Səhv eləyirsiniz. Bu köynək ən imanlı olan şəxsə çatacaq. Thank you.
acımışam. Ana, bize yemeği vermirsen? Bəs yemək nə oldu? Biraz dözün. Nə olub? Al. Sizə nə olub? Nə üçün yemirsiz? Bu azdır. Niyə Yusifə bizdən çox vermisən? Sakit ol, yeməyini ye. Bəsdir, Ləya. Nə inirsən? Özünü əl al. Benyamini mən saxlayaram. Sən uşaqlarına yemək ver. Bu qədər uşağa baxmaq həqiqətən çox çətindir. Ləyanın haqqı var. Öz 7 oğlu qızı, üstəlik Rahilənimkilərdə. Mən yenə də öz istəyimi bildirirəm. Həmişə övladımın olmasını arzulamışam. Amma bu arzuma çatmamışam. Ömrümün bitməsinə də az qalıb. Mənim xahişimi yerinə yetirin. Rahilənin bu balasını mənə tapşırın. Arxayın olun. Mənə inanın. Onu göz bəbəyim kimi qoruyacam. Özünüz görürsünüz ki, Ləya çox çətinlik çəkir. Siz Yusiflə qardaşı üçün çarə tapmalısınız. Bəs onun ayrılığına necə dözəcəyik? Əgər uzağa aparsam, dözməzsiniz. Əgər onu hər gün sizi görməyə gətirə bilməsəm, qaytararam. Əgər məhəbbətimi ondan əsirgəsəm, mənə nə deyirsiz deyin. Qoy ömrümün axır illərini Yusif balama nəvaziş eləməklə keçirim. Arxayın olun ki, bundan həm Rahilənin ruhunu şad eləyərəm, həm də sizin qəlbinizi. Faiqə, bəs mənim bacımla bağladığım əhd necə olsun? And içmişəm ki, övladları anasızlığın dərdini dadmayacaq. O, sənin verdiyin sözü öz əməlinə yerinə yetirəcək. Faiqə Yusifi anasından heç də az əzizləməyəcək. Qorxursan ki, uşaqlarımın çoxluğu ucubatından Yusifə baxa bilməyəcəm? Yox, əksinə. Mən qorxuram ki, sən ancaq Yusiflə məşğul olub, obri övladlarını unudasan. Yusifcan, bura gəl görüm. Oğlum, de görüm, Faiqə bibi ilə qalmaq istəyirsən? Hə, ata. Faiqə bibi yaxşı anadır. Yox, yox mənim əzizim. Ananın yerini verə bilmərəm. Amma çalışaram ki, onun qoxusunu məndən alasan. Çox sağ ol, qardaşım. Sənə söz verirəm ki, onu canımdan əziz tutub, göz bəbəyim kimi qoruyacam. Nə qədər ki, fikrimi dəyişməmişəm, onu buradan apar. Yəni, biz daha Yusifi görməyəcəyik? Bunu sizə kim dedi? Bibi qurban. O hər gün burada sizlə oynayacaq. Bibi, onda biz indi də Yusiflə oynaya bilərik. Əlbəttə ki, bilərsiz. Hə, get, bala. Gedək. Yeməyiniz. Yeməyinizi yeməmişsiniz. Ehtiyatlı olun.
Bundan sonra sürünün məsuliyyəti sizin öhdənizdədir. Mən sizdən gəlməyəcəm. Gərək cəmaatın işləri ilə məşğul olam. Bura gəlməyimin səbəbi də elə budur. Ehtiyatlı olun, qoyunlara ziyan dəyməsin. Nigaran olma ata, biz artıq uşaq deyilik. Bilirəm, bilirəm. Gedin, gedin. Salam bibi. Salam əzizim. Mehriban bibimə salam olsun. Salam bibi. Salam bala. Salam bibi. Salam, Allah köməyiniz olsun. Uşaqlar, Yusif gəldi. Salam Faiqa bibi. Salam əzizim. Yusifdən müğayət olun. Baş üstə. Salam olsun Allahın peyğəmbərinə. Hələ açma. Hələ açma. Açma. 1 2 3. Tut. Ha, tut onu. Tut. Tez. Tez. Bax belə. Hələ deyirlər ki, anasızlıq pis dərddir. Boş anasızların halına. Əgər anasızlığı yaxşıdırsa, bəs sən niyə ölmürsən? Bəlkə ölümündən sonra uşaqlarına daha yaxşı baxacaqlar. Mən... Bibi, bəlha pis mənada demədi. Bacı, mən demək istəyirdim ki, siz Yusifə yaxşı baxırsınız. Çox yaxşı, lap mehriban ana kimi. İzah eləməyə ehtiyac yoxdur. Sözlərinin mənasını yaxşı başa düşürəm. Sizə nə olub? Yəni, anası uşağa bəslənilən məhəbbətə də dözə bilmirsiniz, ayıb olsun sizə. Ehtiyatlı ol bacı. Sənin Yusifə həddindən artıq olan məhəbbətin, həm də onu əzizləyib bəzəməyin qardaşlarının paxıllığına səbəb ola bilər. Yusifi sənə tapşırmağımın əsas səbəbi Ləyanın ona həddən artıq olan məhəbbəti idi. O istəməsə də Yusiflə qardaşları arasına ikitirəlik salırdı. Sənin uşaqlarının arasına paxıllıq salan Ləya deyil, Bəlhə ilə Zülfədir. Tutacağım. Allah Yusif'i paxıllıq eləyənlərin şərindən, düşmənlərin bədnəzərindən qorusun. Yusif, bura gəl. Görə Yusif kimi tutacaq? Tuta bilməyəcəksən Yusif. Bilmirəm niyə, amma ondan ötürü yaman nigaranam. Narahat olmağa bir səbəb yoxdur. İcazə versəydin, onu aparardım. Bilirəm ki, Yusif acdı. Yusif. Bəli. Bura gəl. Gedək, Bibi Qurban. Sağ olun. Allah amanında. Ana, Yusif'in gözəl paltarlarını gördün? Faiqa bibi onun üçün tikib. Bizim üçün də o paltardan tikərsən? Məncə atanın bizimlə gəlməməyinin başqa səbəbi var. Məsələn, hansı səbəbi? Yusif. O istəyir Yusiflə qalsın. Mən belə düşünmürəm. O Allahın peyğəmbəridir. Gərək cəmaatın içində olub, onların çətinliklərini aradan qaldırsın. Yusif'in paltarlarını gördün? Gördüm. Çox qəşəng idi. Xoş halına. Lavi, Yahuda, gəlmirsiniz? Gəlirik. Gedək Yahuda, gedək. Üst başı çox səliqəli idi. Deyəsən, anası Rahilənin ölümü Yusifə elə də pis təsir eləməyib. Elə danışırsan, elə bil onun qardaşı deyilsən.
bunu giyin. Burada gözde. Bilirsen bu nedir? Bu senin baban, benim atam olan İshak peygamberin kəməridir. Arzum buydu ki, bunu peygamberli yoluna devam ettiren bir şəxsə verim. Ümid varam ki, həmin davamçı sen olacaksın. Benim bu kəmərdən xoşum gəlir. Hazreti İbrahim'in köynəyi bir de bu kəmərbənd mənə əmanət olarak verilmişdi. Köynəyi qardaşıma verdim. Kəmərdə hələlik səndə qalsın. Müğayyət ol, onu itirmə. Qorxuram bir çoxları bu kəməri əynimdə görüb narahat olsun. Məsələn kimlər? Məsələn, qardaşlarım. Heç narahat olma. İndi isə tələs. Atanın moizə oxuyacağı məclisə gedirik. Gedək. Allahın öz bəndələrinə verdiyi nemətlərin məhv olub aradan getməsini arzulamağa paxıllıq deyilir. Başqalarının varına göz dikmək paxıllıqdır. Ətrafdakıların, yaxınların, yadların kədərinə sevinmək, sevincinə kədərlənmək paxıllıqdır. Aranızdan bir nəfər desin görüm, paxıl kimə deyilir? Yusuf'un taxtığı kəmər İshak peyğəmbərindir. Görəsən Faiq onu niyə Yusufə verib? Məncə kəmər növbəti peyğəmbərə çatmalıdır. Başqasının uğur qazanmasını istəməyən paxıldır. Afərin oğlum. Paxıl eləsən deyən şəxsdir. Paxıl həmişə başqalarının əldə etdiyi nailiyyətlərə qəzəblənərək narahat olandır. Dil təkməyinə bax. Fərq eləməz. Gör bir özünü necə gözə saxlayır. Yoxsa maddi. Paxıllıqdan xilas olmağın çarəsi nədir? Buna kim cavab verə bilər? Ümid edirəm, Yusuf cavab verə bilməyəcək. Mənim balaca Yusufim bu barədə nə deyə bilər? Ata, bəs paxıl bilmir ki, nə vaxtsa bu dünya sona çatacaq? Afərin oğlum, afərin. Sualın cavabı sənin dediyin kimidir. Paxıl gərək bilsin ki, bu dünya heç kimə vəfa eləməyib. Paxıl nə bu dünyada xeyir görər, nə də ahirətdə. Paxıl öz paxıllığı ucbatından heç nəyə və heç bir şeyə nail ola bilməz. Nə paxıl, nə də onun paxıllıq etdiyi şəxs bu dünyada qalası deyil. Əgər paxıl bunu bilsə, dar düşüncəsinə görə o öz dünyasını cəhənnəmə çevirməz. Anasız bir uşağa göstərilən sevgi təbiidir. Bəs anası olan övladlara laqeyd olmaq necə? Bu da təbiidir. Yəni, anası olanın məhəbbətə ehtiyacı yoxdur. Hmm. Görürsünüz də, bibi ona təzə paltarlar giydirib bəziyir. Ha, bir tərəfdən də ana onu dizinin üstünə oturtdurub ən ləzzətli yeməkləri yedizdirir. Düzdür, bunu gizlətməyə çalışır. Amma atamız da onu hamımızdan əziz tutur. Düzünü desək, Yusuf qardaşımız həm şirin dilli, həm də ağıllıdır. Onu sevməmək mümkün deyil, çox mehribandır. Biz də hamımız Yusufu çox sevirik. Amma atamız və anamız Yusufu həddən artıq hər köyün böyüdürlər. Qulaq asın, qardaşımız Yusufun babamız İshağın kəmərini taxdığını gördünüz? Haa, Bəlhə deyir ki, o kəmər peyğəmbərin mirasıdır və sonraki peyğəmbərə verilməlidir.
Yaxşı, bəs Faiqə bibi onu Yusifə niyə verib? Bunu bibidən soruşa bilərik. Axşam sürünü aparanda bibinin yanına gedərik. Uşaqlar, daş! Gəlin bir də yarışaq. Hə? Sizin hamınızı məğlub edəcəm. Yahuda yenə başladı. Baxarım. Qalib gələn atanın canişinidir. Görək bizə nə göstərir. Aferin. Bir də. Alın bana. Aferin. Görək Şamun nəyiniyir. Ha Şamun. Qaldır görək. Göstər məharətli. Biraz da. Alın bana. Yaman ağır başıydı. Hə, gördü orada məharətini. Gördü də. Yorulmayasız, hara belə? Salam Zülfə. Sürünü axura apardıq, Faiqə bibigilə gedirik. Ondan işimiz var. Ondan bir söz soruşmaq istəyirik. Bizim də ona sualımız var idi. İndi oradan gəlirik. Mən məsləhət görürəm ki, ora xəbərsiz getməyəsiz. Atanız Faiqə bibiniz gildədir. O Yusifi görməyə gedib. Ola bilsin bu görüşü müşahidə eləmək sizə xoş təsir bağışlamasın. Görəsən orada nə baş verir? Gedək baxaq. Bu ki çətin deyil. Gəlin. Gördünüz, ata Yusifi hamımızdan çox istəyir. Nə boş-boş danışırsan. Uşaq olanda biz də atamızın qucağında otururduq. Bizi də bu cür əzizləyirdi. Elə buna görə də Bəlhə və Zülfə deyirdilər ki, xəbərsiz Faiqə bibigilə getməyin. Mən gedirəm. Özünüz bilərsiniz. Burada dur oğlum. Salam ata. Salam ata. Salam bibi. Salam əzizlərim. Salam olsun Yaqub ailəsinin kişilərinə. Yorulmayasınız əzizlərim. Siz nə vaxt qayıtdınız? Elə indi qoyunları axura göndərib bura gəldik ki. Gəldiniz ki nə? Bibi ilə söhbət eləməyə gəlmişik. Yaxşı. Danışın, eşidirəm. Bibi, de görüm bu kəmər babamız İsaqındı. Bəli, elədi. Amma Yusif üçün oyuncaq əvəzidir. Düzü budur ki, istədim Yusif bundan oynayıb, anasızlığının qəmini unutsun. Amma Bəlhə deyir ki, bu kəmər keçmiş peyğəmbərlərin mirasıdır və gərək sonraki peyğəmbərə çatar. İsaqdan sonraki peyğəmbər mənəm. Bu mənim atamdan miras qalıb. Yusifə isə oynamaq, həm də başını qatmaq üçün verilib. Bəlhə ilə Zülfə, Rahilə sağ olanda ona paxıllıq eləyirdilər. İndi özü yoxdur, övladına paxıllıq eləyirlər. Onların sözlərinə çox fikir verməyin, bala. Ata, Yahuda deyir, sən Yusifi bizdən çox istəyirsən. Belə deyil. Amma siz bugün Yusifi görməyə gəlmişsiniz. Onu dizinizdə otuzdurmuşsunuz. Uşaq vaxtı sizi də qucağımda otuzdurardım. Siz də uzaqda olsaydı sizin görüşünüzə gələrdim. Mən sizin hamınızı istəyirəm. Belə sözləri eşidəndə əsəbləşirəm. Gedək, gedək. Mən sizi evin kişiləri öz arxa dayağım bilirəm. Amma siz özünüzü zəif, balaca uşaqla müqayisə edirsiniz. Sağ ol, bacı. Bebi, atıya de, məni çox istəməsin. Niyə? Axı, qardaşlarım narahat olur. Gözümün nuru, sən ana məhəbbəti görməmsən.
İndi də atadan məhrum olmalısan. Yusif, haradasan? Hə, tapdım səni. Dayan görüm, dayan əzizim, dayan. Dayan. Yusif, biraz yavaş Yusif. Tuttum seni. Yusif, Yusif, biraz ehtiyatlı ol bala. Kalk azizim. Güzel balam. Gidin gizlenin, gidin tez olun. Tez olun gizlenin. Tələsin. Gizlendiniz. Gizlendiniz. İrmiyəcən sayıram, gərək onları tapasan. Haradasız? Hey, haradasız? Səni tapdım, tapdım. Sən gərək gözünü yumasan, səni tapdım. Səni də tapdım. Amma hələ Yusifi tapmamısan. Yusif. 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 Yusif ana. Yusif. Yusif. Yusif! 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 Yusif, biz oyunu qurtarmışıq, çıx! Görəsən o hara gedib? Hər yer axtarmışam. Faiqa bibinin ya da biz mənin yanına getməyib. Gedək, gedək axtaraq, gəlin! Yusif! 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 Biz mən, Yusifi görməmisən? Nə olub, nə baş verib? Yusif itib. Bura gəlməyib. Nə olub? Faiqa bibi, Yusif itib. İtib? Hara getdiniz, getdi. Məyər bir-birinizdən oynamırdınız? O gizləndi. Daha onu tapa bilmədik. Hər yeri axtarmışsınız? Hə, hər yeri. O qardaşımın əmanətidir. Gəlin görüm, harada oynayırdınız, getdi. Yusif. Yusif, bibi qurban, haradasan? Yoxdur. Yusif,
Yusuf! Burada da yoktu. Yusuf! Ay Yusuf! Bibi! Yusuf burada da yoktu. Ben neyim? Başımı haranın külünü töküm. İlahi mənə kömək ol. Yusuf! Yoxdur. Yoxdur. Yusuf! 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 Burada da yoxdur. Vay olsun mənim halıma. Mən neyəcəm? İlahi. Ay Allah. Quyu. Görəsən quyuya düşməyib. Yusuf! Dublajın rejissoru Emin Abbasov, tərcümə edənlər Süleyman Fərzəliyev və Könül Cavadova. Redaktor Teymur Quliyev, səs rejissorları Orxan Ağalarov və Vüsal Həsənov. İnzibatçı Xeyrulla Zeynalov, dublajın direktoru Süleyman Fərzəliyev və Emin Abbasov. Filmi dublaj etdilər İlham Əskərov, Həmidə Ömərova, Elşən Rüstəmov, Kazım Abdullayev, Şəfəq Əliyeva, Pərviz Bağırov, Məmməd Səfa, Natəvan Qeyvani, Gülnarə Zülalova, Fərqanə Quliyeva, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Murtuzəliyev. Film 2009-cu ildə Sinesalam Kinostudiyasında dublaj olunub.